Bugün Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsi burada Abşeron rayonunda qan vermə aksiyası həyata keçirilir və bu tədbir mütəmadi olaraq komitə tərəfindən həyata keçirilir. Bunun da səbəbi ondan ibarətdir ki, ümumiyyətcə insanlarda mənəvi, psixoloji bir mühit yaranmalıdır, insanlar bir-birinə dəstək olmalıdır. Nə üçün? Çünki bu günləri bildiyimizə görə qan komponentlərinə ehtiyacı olan insanlar çoxdur. Təkcə əgər götürsək, talasimiya mərkəzində 2000-dən yuxarı insanlar orada müalicə alırlar, dövlət tərəfindən kömək alırlar. Deməli, bunu nəzərə alsaq, bu insanlara, çox uşaqlara və ümumiyyətcə talasimiya, gemofiliyalı xəstələrə kömək etmək məqsədi ilə insanlar bax belə bu mənada dəstək olmalıdırlar. Amma onun o birisi tərəfini götürsək də donorluq aksiyası, yəni donorluq nədir? Bu təkcə biz kiməsə kömək etmirik. Yəni bir qan komponentlərinə ehtiyacı olan insanlar təkcə kömək etmirik. İnsanlar özləri də özlərinə kömək eləyirlər. Çünki hər il, məsəl üçün, insanlar var ki, onların özlərinin o qan verməyə ehtiyacı var. Onların özlərinin sağlamlığı üçün buna ehtiyacı var. Amma buna onlar özləri o qədər də anlamırlar, dərk eləmirlər. Buna görə də bu istiqamətdə böyük tədbirlər, marifləndirmə tədbirləri həyata keçirilir komitə tərəfindən və bu davamlı olaraq bütün regionlarda həyata keçirilir. Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsinin müvafiq şöbələri bu istiqamətdə tədqiqatlar aparırlar. Yəni, insanların bu qan komponentlərinə ehtiyacı nöqtəyi nəzərdən. Biz dövlət uşaq siyasətini həyata keçirərək, uşaqların sağlamlığı nöqtəyi nəzərdən təhlillər aparırıq. Bizdə konkret statistika var, əlil uşaqlarla bağlı, xəstə uşaqlarla bağlı, ayrı-ayrı istiqamətdə müəyyən problemləri olan uşaqlarla bağlı. Və nəzərə alsaq ki, qohum nigahları nəticəsində bu xəstəliklər baş verir, talasimiya xəstəlikləri baş verir və həm bu istiqamətdə insanları marifləndirmək və belə o günahsız uşaqların bu xəstəliyə duçar olması, onlara insanların dəstək verməsi, bax belə qan aksiyalarının keçirtməsi və onlara dəstək verməsi çox vacib bir məsələdir. Və ümumiyyətcə insanlarda bir mərhəmət hissi. Bir mərhəmət hissi təbii ki, Azərbaycan xalqında çox yüksəkdir bu his. Misal üçün, əgər bir xəstəxanada ağır bir xəstə var, qana ehtiyacı olan var, görürsünüz, internetlə müraciət olunur, nə qədər insanlar gəlirlər və o xəstəyə dəstək olmaq istəyirlər. Sadəcə bunu yada salmaq, daimi bu istiqamətdə işləmək, insanları bu aksiyaya cəlb eləmək və insanlarda mərhəmət hissi oyatmaqla bir-birinə dəstək vermək məqsədi güdür bu məsələ. Və bu marifləndirmə ilə bağlı, İndi bu günləri biz statistikaya baxırıq, əvvəlki illərə nisbətən uşaqlar arasında bu xəstəlikdə azalma tendensiyası artıq başlayıb. Bu da qohum nigahların azalması ilə bağlıdır. İnsanlar artıq başa düşürlər ki, yəni qohum nigahdan bax belə xəstəliklər olur, bu xəstəliyin daşıyıcıları olur. Yəni bu istiqamətə həm tim işçiləri, həm müəyyən qurumlar, qeyri-hükumət təşkilatları bir çox tədbirlər keçirir ki, insanlar mariflənsinlər, bilsinlər və bu istiqamətdə həm o addımları atmasınlar ki, bunların belə xəstə uşaqları doğulsun, həm də insanlar bir-birinə dəstək olması missiyası özlərində daşısın. Bugün Abşeron rayonunda qan vermə aksiyası həyata keçirilir. Qan vermə aksiyasında hal-hazırki vaxta qədər təxminən 400-dən artıq adam iştirak eləyir. Qan vermə aksiyası saat 18-ə qədər davam etdiriləcək. Qan vermə aksiyası vətəndaşlarımızın qana ehtiyacı olan insanlara könüllü prinsip əsasında həyata keçirilir. Xüsusilə ölkəmizdə olan talasemiya xəstəliyinə nəziyyət çəkən insanlara kömək məqsədi ilə bu kampaniya hər il həyata keçirilir. Çox böyük ruh yüksəkliyi ilə artıq bu adəti hal almışdı. Əvvəllər talasemiya xəstələri və digər qana ehtiyacı olan insanlara çox çətinliklə qan tapılırdı. Ancaq bu aksiyalar həyata keçirilərindən indiki zamana qədər bu problem köklü sürətdə həll olunmuşdur. Respublikamızda talasemiya xəstəliyindən əziyyət çəkən insanlara artıq kənardan qan almağa ehtiyac yoxdur. Vətəndaşlarımızın özü könüllü prinsip əsasında öz qanlarını həmin adamlara, humanizm prinsiplərini
söykənərək həmişə hər il qan kampaniyasında könüllüklə iştirak edirlər və onlara köməklərini əsirgəmirlər. Abşeron rayonuna qan vermə aksiyasında hər il demək olar ki, əhalinin sayı daha çox artır. Əhali daha çox və deməli aparılan bu səhiyyə marifinin nəticəsidir ki, insanlar daha çox qan verməyə gəlirlər və gördüyünüz kimi nə qədər burada onlardan qan götürməkdə nə qədər sıxıntı var, nə qədər insanlar var ki, onlar yəqin ki, indən belə saat 6-ya qədər də qan vermə aksiyası davam etdiriləcək.